Azərbaycanda aprelin 22-nə gözlənilən hava proqnozu açıqlanıb. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə Bakıda və Abşeron yarımadasında hava şəraitinin dəyişgən olub-olacağı, ara bir tutulacağı gün ərzində əsasən yağmursuz keçəcəyi gözlənilir. Lakin gecə bəzi yerlərdə qısa müddətli yağış yağacağı ehtimalı var. Layın şimal-qərb küləyi əsəcək, gündüz şimal-şərq küləyi ilə əvəzlanacaq havanın temperaturu gecə 8-13 istidə, gündüz 14-19, bəzi yerlərdə 22 istidə olacaq. Atmosfer təzyiqi 757 mm civə sütunundan 762 mm civə sütununa yüksələcək. Nisbi rütubət 60-70 faiz təşkil edəcək. Azərbaycanın rayonlarının bəzi yerlərində havanın arar bir yağıntılı olacağı gözlənilir. Ayrı-ayrı yerlərdə intensiv olacaq, çimşək çaxacaq, dolu düşəcəyi, dağlıq ərazilərdə qar yağacaq ehtimalı var. Günün ikinci yarısından yağıntılar tədricən kəsiləcək. Bəzi yerlərdə arabir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturunun gecə 8-13, gündüz 20-25 istil, dağlarda gecə 0-5, gündüz 8-13, bəzi yerlərdə 16-19 istil olacağı ehtimal edilir.